Salam əziz kanal izləyicilərimiz. Bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzilimiz yerləşir Akpark yaşayış kompleksində. Bildiyiniz kimi Akpark yaşayış kompleksi Xırdalan şəhərində yerləşir və demək olar ki, ayrıca bir şəhərcikdir. Belə ki, Akpark yaşayış kompleksində sakinlərin rahatlığı üçün bütün yaşayış obyektləri fəaliyyət göstərir. Hal-hazırda mən mənzilin qonaq otağındayım. Mənzilimiz 2 otaqdan ibarətdir. 11 mərtəbəli binanın orta mərtəbəsində yerləşir. Belə səliqəli təmir olunmuş mənzildir. Şəxsi istifadə üçün təmir olunub. Çox səliqəlidir. Bina tam yaşayışlı binadır. Binada bütün kommunallar mövcuddur və işlək vəziyyətdədir. Belə bir dəhlizi var. İstipol olunub. Mətbəx mebeli yerləşdirilib. Mənzildə yaşayış olmuyor. Keçək mənzilin yataq otağına. Belə gözəl, səliqəli təmir olmuş yataq otağı var. Yataq otağından eyvana çıxışdır. Yetərincə geniş eyvanı var. Bir daha qeyd edeyim, mənzil şəxsi istifadə üçün təmir olunub, yəni satmaq məqsədi ilə təmir olunmuyor. Keçək sanitar qovşağına. Aksesuarlar yerləşdirilib. Bina tam yaşayışlı binadır, bir daha qeyd edeyim. Bütün kommunallar mövcuddur, işlək vəziyyətdədir. 11 mərtəbəli binanın orta mərtəbəsində yerləşir mənzilimiz. Kompleksin özündə lisey, uşaq bağçası, marketlər, apteklər, restoran, idman zalları yerləşir. Videomuza baxıb kanala abunə olmağı və bəyənməyi unutmayın. Əgər sizin də əlinizdə satılası mənzilləriniz, evləriniz varsa bizə müraciət edə bilərsiniz. Satışda sizə köməkçi ola bilərəm. Diqqətinizə görə öncədən təşəkkür edirəm. Sağ olun.